Salam əziz izləyicilərim. Bu gün sizə Zabratın tam mərkəzində, birinci Zabratda mərkəzi kanalizasiya 2 mərtəbəli, 3 sot yarımı içində yerləşən bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evdən əlavə böyründə də evin 2 dənə kirayə otağı var. Buyurun əzizlərim, evinizlə sizi tanış edim. Əziz izləyicilərim, gördüyünüz kimi həyətdə bisetkası, həyət gördüyünüz kimi belə gül, çiçək, evin qiyməti 150 min manatdır. 220 kvadrat metrdir, ümumi 7 otaqdır. Buyurun evlə tanış olun.